Herkese selam. Kanalıma ve yeni videoma hoş gelmişsiniz. Bundan önceki videoda yatak otağında yatağın arka dekorunun hazırlanmasına ait videoyu çekip paylaşma söz vermiştim. Taxtadan bu cür dekorun hazırlanmasını yoldaşım YouTube kanallarının birinde görmüştü ve bunu hayata geçirmeye karara geldik. Ve eğer sizin için maraqlıdırsa videonu izlemeye devam edin. Taxtalar videoda göründüğü kimi tən ortadan bölünür və əsas bizə lazım olan dekor tən ortadan bölünən hissədir. Orada videoda görəcəksiniz naxışlar, cızıqlar əmələ gəlir. Həmin cızıqlar isə gələcəkdə görünüş üçün böyük bir önəm daşıyır. Və artıq taxtalar tən ortadan bölünüb və yığılıbdır. Növbəti proses də böyük önəm daşıyır. Taxtalar tən ortadan bölündüyü zaman orada yaranan naxışları daha qabarıq şəkildə görmək istəyiriksə bu üsuldan istifadə edirik. Bizə lazım olacaq böyük bir qabda su və soda. Və taxtaları həmin qarışımda 5-10 dəqiqə gözlədirik və həmin zaman proses baş verir və həmin o naxışlar daha qabarıq şəkildə üzə çıxır. Taxtaları sudan çıxartdıqdan sonra onları mütləq qurutmalıyıq. Hər iki tərəfdən quruduruq. Və fikir versəniz, həmin cızıqlar daha aydın görsənir. Növbəti addım isə həmin taxtaları dekor üçün divara bərkidirik və yapışqan kimi silikon kleydən istifadə edirik. Və bərkitdiyimiz zaman fikir verməliyik ki, eyni bir xətt üzərində geçsin və qabarıq şəkildə görsənsin.